abunə ol. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olan məlumata əsasən, Bakı şəhərinin Xətai rayonunda bir nəfər çox mərtəbəli yaşayış binasının damına çıxaraq intihar etmək istədiyini nümayiş etdirib. Bu barədə Fövqəladə Hallar Nazirliyinə məlumat verilib. Bildirilir ki, xüsusi riskli xilasetmə xidmətinin müvafiq xilasetmə qüvvələri dərhal hadisə yerinə cəlb olunub. Vətəndaşla aparılan psixoloji söhbətlər nəticəsində o özünə qəsd etmək fikrindən daşınıb.